Nazim Gövalov, 69. ilde, Ağstafa'da dünyaya gelir, 7 uşağı olublar. Yazık küçük bacısı Güldəstə'ye aparıp yanına, çörek verip, ev sahibi etmək istəyib, ailə sahibi etmək istəyib, doğma bacı, kimə inanaq indi biz? Bu ne bəxtdir, bu ne talidir? Nazim Saratov'a gittikten sonra en sevdiği bacısı Bala Hatun'a tez tez mektuplar yazırdı. Düzdü mü? Ne olur, xayiş edirəm, mən mikrofonu kömək edin, Məlahət xanım, tutun ona çünkü. Düzdü, mektuplar yazırdı. Ancak bir kəlmə yazmışdı ki, bizim yerimizi, adresimizi heç kəsə vermə. Niye? Çünkü onlar gedəndə dalaşıb geçmişdiler. Özlərinin dediyinə görə. Sonra... Nazim sizden xayiş eləyirdi ki, heç kəsə demir. Yox, yox, Nazim yox, bacımın özü yazmışdı. Mən sizə Nazimdən deyim. Yox, mən məktubdan, Nazim məktub yazmıyor, bacım gələn məktubla şeydim. Bu türmədə olan da məktub yazıbdı Nazim. Nazim de sizə yazırdı məktub və 99. ilde bir haber gelir. Güldəstə ve ailesi qətlə yetirilib. Heç kəs bilmir ta ki Kamil'in dili açılana kadar. Çünkü korkudan Kamil'in dili tutulur. Özü de dedi, işittiniz. Kardeşiniz 2000. ilde həbs edilib. Ve həbs zamanı bacısını mal, mülk, var dövlət için öldürdüğünü etiraf edibdi. Bir dəqiqə qadın. Bala Hatun, bir saniye, icazə verin qurtarım. Kamili öldürməməsinin səbəbi isə artıq törətdiyi əməldən sonra dəhşət içərisində olduğunu, qorxu içərisində oldu. Ona görə dəfələrlə Kamili də öldürmək istəyib. Amma bilmirdim, öldürsəm yaxşıdır, öldürməsəm yaxşıdır. Yararlı... Ve sonra birden vaz keçibdi. Bəli, ara vermiş. O ara verir, məsafədən sonra ayılıb biraz. Yararlayıb yaralamanı. Bilmiyib, elə bilir ki, ölüb. Biraz keçəndən sonra ayılıb, artıq özünü bərp eləyib, düşünüb ki, mən nə edirəm. Ondan sonra o tərəddüd edib və o sabı bırakıb uşağı. Bəli, və bəlkə də Nazim indi peşmandır Kamili sağ bıraktığı üçün. Ama Kamil olmasaydı, bəli, bunun bu cinayetin de üstü açılacaqdı. Ama gec olacaqdı. Aydanın cinayetinin, anasının cinayetinin üstü kimi 28 il keçib. Ancak mən Kamil'e son... Kamil'e nesel demek istiyorsan mı? Siz deyin, sonra mən deyəcəm. Yox, deyin siz. Mən ne deyə bilərəm onunla? Mənim onun yanında dilim yoxdur. Aydın. Bir kardeşime göre dilim yoxdur mənim onun yanında. Kamil. Həqiqət Allah'a aiddir. Kamil, bacı kardeşe göre cevap değil. Bala Hatun hanım öldürmüyüb Güldəstəni. Öldürən Nazimdir. Ona göre senden bir ricam var. Mütləq Bala Hatun hanıma baş çek. Ananızın xatirinə ona sarıl. Mən sarıla bilmədim. Senden son olarak ikiniz de yaralısınız. Biri bacını itirib, biri ananı itirib. Biri qanı qanından olan, canı canından olan qardaşı edib bu cinayeti. Yara ağırdır, dərindir, acımasızdır, faciədir. Bu qadın yaşayaraq ölür Kamil. Bu qadın hal-hazırda burada bəlkə 1000 dəfə öldü. Və bundan da sonra 1 milyon dəfə öləcək. Hər gecə öləcək. Səhərlər öləcək, yatarkən öləcək, qalxarkən öləcək, yemək boğazından keçməyəcək. Çünki cinayəti törədən qardaş, ölən bacı, dərd böyük doğrum, səndən rica edirəm. Xalana sarıl, tamam mı Kamil? Tamam, bəli.
Çok sağ ol oğlum. Soruşa bilirsiniz hal-hazırda. Xoş gəlmə, xayiş edirəm soruşun. Hal-hazırda necə yaşayır, hardadır? Necə yaşayacaq? Hal-hazırda Kamil çox gözəl yaşayır. Çox namuslu, qeyrətli, vətənpərvər bir oğuldur. Vicdanlı bir oğuldur. Kamil, səni öpüb bağrıma basıram oğlum. Yaralarını qopartdığım üçün qaysağını səndən üzr istəyirəm. Məni bağışla bala. Biz geri dönməliydik. Mütləq mənim sənə bir sürprizim olacaqdır. Hələlik indi.